Yaxşı, yaxşı, yaxşı. Enerjini saxla ringə. Hazırsan Çingizlə vuruşmağa? Təbii ki hazıram. Hazıram ki burdayam. Üşü. Görəcəksən indi Çingiz pəhləvanı qəfəsdən ağayaraq. Çingiz? Hazırsan? 100%. Ağlımda keçir. Özü də MMA əlcəyinlə çıxırsan, ha, sənə halal olsun. Yəni bir pəhləvan MMA vuruşur dostlar. Və bizim döyüşümüzün həkimi var burada təbii ki. Bu salam həkim, xoş gəlmisən. Necəsən? Yaxşıyam, siz necəsiniz? Elnay Rəhimov dostlar. Bizim bugünkü döyüş gecəmizin həkimidir. Ekstrem bir hal baş verirsə, bəli, təbii ki, həm mən, həm də bütün şəxsi heyət, klinikamın şəxsi heyəti idmançıların qulluğunda hazırıq. İnşallah ki, sizə ehtiyac olmaz bu döyüşdə. İnşallah ehtiyac olmaz. Və arzu edirəm ki, ən güclü olan qələbə çalsın. Mən də. Odur ki, dostlar, çox vaxt itirməyək. Keçək bir an öncə döyüş ringimizə. Gəlin. Hey, M, you know you're my favorite white boy, right? I owe you for this one. Track is slow, don't leave you stunned if you want, and your ass is get rolled on. And it feels like my flow's been hot for so long. If you thinking I'ma fucking fall off, you're so wrong. I've been dancing in my head like a baby bone dead. Destination heaven, sitting politic with passages from 9/11. The Lord's blessings leave me lyrically inclined. Shit, I ain't even got to try to shine. Guards and seamstress that tailor fitted my pain. I got scriptures in my brain, I can spit at your dame straight out the good book. Look, niggas is shook. 50 fit, no man, warrior. Swing swords like Conan, picture me. Pen and hand, write lines, knowing the source of poetry. When I die, don't read this and say a genius wrote it. I grew up without my pops and dad. Ve döyüşümüz 3 round 3 dəqiqədən ibarətdir. Əgər bu 3 roundun ərzində nokaut və ya texniki məğlubiyyət qeydə alınmazsa, döyüşçülərimizin kimin xalı daha çox olsa, o qalib elan olunacaq. Hakimlər, hazırsınız? Hazırsınız? Fight. Döyüş. Vaxtı qoşmusan? Yerləri alın. Köşəvə keç. Al, açsın.
Heç ciddi bir şey yoxdur, sadəcə sıyrılıbdır. Ciddi bir şey yoxdur. Hal-hazırda görüşümüzün... Sıyrıq var sadəcə orada. Davam eləyə biləcəksən. Ola bilsən hansısa yerə. Aha. Sürk tabi, değil mi? Round 2. Artıq döyüşümüzün ikinci raunduna start veririk. İdmançılar, yerlərinizi alın. Hazırsınız? Döyüş! Vaxtı indi qoyuram, nə vaxt qoyuram? Vaxta bax. Dəqiqə, ver startı ver. Başlayaq. Hə. Getdik. Hazır idmançılar. Davam, döyüş. Aktiv. Gözünü göstər. Dilini göstər. Hər şey qaydasındadır. Burada travma var. Nə olub bir dənə göstər. Bir dənə bir dəyə göstər. Hal-hazırda Çingizin ayağı ağrıdığına görə burada elə bir şey yoxdur, sadəcə olaraq zərbənin təsirindən göyərmə var, yəni ki, yəni sümüyə heç bir şey olmayıbdır. Sonra dəqiq başqa hansısa bir də biraz burada var. Dostlar, bugün həqiqətən çox möhtəşəm bir döyüşün şahidi oldunuz. Baxmayaraq ki, Çingiz pəhlivan MMA döyüşçüsü deyil və hər birinci dəfə idi Çingiz. Baxmayaraq ki, birinci dəfə idi professional ringə çıxırdı, amma ona baxmayaraq boğucu fənlə Çingiz pəhlivan bu döyüşümüzün qalibidir. Dostlaşın. Bir də sağ ol qardaşım. Bir də bir şey deyim. Bu döyüşdən sonra mənə təklif edənlər olsa meydan. Çingiz hər zaman meydanda da, amma mənim də şərtim var. Bir round pəhlivan hərəkət edərik, sonra gəlib girərik bura. Yəni elə çatan mənə bura çağırmasın. Göş, Çingiz pəhlivan burdan. Mənim fərqi yoxdur. Neçə kilo olsan? 90 kilo. Çingiz pəhlivan burdan 90 kilo MMA-çılara sözün dedi, strelkasını atdı belə deyək. Hə, amma birinci pəhlivan hərəkəti olacaq, sonra MMA. Göşən, buyur. Roş, MMA-çılar, Alixan, burada sən paylaşdığın videoda bir yorum var idi, Respublikamızın çempionu. Olar. Yorum yazmışdı, inşallah onu etiket edib paylaşacağım. Alixan, bu ödəmə deyil, mən pəhlivana məğlub oldumsa sənə məğlub olacağım. Səni bu qəfəsə gözləyirəm. MMA döyüşü əsl onda bəlli olacaq nətər olur. Yəni sən bugün nədir? Spoiler verdiyin ki, tam gücü ortaya qoymamışdın, yoxsa necə? Yox, qoymuşdum. Sadəcə pəhlivan fiziki gücü oldu. Mənə boğucu fəndilə qolundan qutara bilmədim. Yəni, döyüşdə göz qabağındaydı. Bir dənə fiziki gücü məndən güclü oldu. Olsun, əgər... Edirəm, yenə də fəxr edirəm ki, mən Çingiz pəhlivana məğlubiyyətə uğradım. Bu mən düzdüm. Də fəxr edirəm ki, sənin kimi oğlandan meydana çıxdım. Yaşəng. Var olasın. Supanın strelkasını, Çingiz pəhlivan strelkasını qəbul edib döyüş ringinə girmək istəyənlər mənə bu Instagram adresindən direkt yaza bilər. Çox vaxt itirməyək və sonda bu möhtəşəm game dəstimə görə The Wave Made in Azərbaycan
brendinə dərin təşəkkürümü bildirirəm. Bu Instagram adresindən yaza bilərsiniz. ZBV-in rəsmi Instagram səhifəsidir və sonda bu möhtəşəm şəraiti bizə yaratdığına görə Forma Fitness idman zalına dərin təşəkkürümü bildirirəm. Hal-hazırda Forma Fitness-də yay mövsümünə əlaqədar böyük endirim var. Gəlib yazıla bilərsiniz. Bütün professional müəllimlər burada hal-hazırda fəaliyyət göstərir. Çox vaxt itirməyək dostlar. Hər birinizə bu dərin təşəkkürümü bildirən videonu sona qədər izlədiyiniz üçün, madem videonu bura qədər izləmişsiniz, bir yerdə sonra kanala abunə olun ki, əziyyətiniz yerdə qalmasın. Öpürəm sizi, növbəti videolarda görüşərik. Sağ olun.